یعنی کابیر علیه میشه درست داری ملالی یعنی که یعنی که سمنی اب جا بزن سمنی بوده سمنی منی که او بکر مازم کدی ها سمنی بای شب که اتره منی دتب خوشنوم او بکن چونو بکن چمر دادی شو بکن سمانی بوی بوی هنی رست بکتوی امانی سمانی او منی کاغو بکن مازان تلی تو باشا باندون دا دا لانکون دا او بکای دل سمانی ها خوصا بل ama xeyr dua al özünə ikinci ama bu ildə də məina 왔다 bey bey dan jozan un manque 왔다 na məsələ yarın çalar kiminə çalar dəminə çalar yola çıxılar çama millət çalar aşmurdə aşmurdə 1985 zəmaston da 5 zəmaston bey çatinarücə گو تلوشی به چه تی نرژونی؟ ما پیدا که سخنی با یا یعنی شما هم میزندن ایج تقدیم کارده بودیم نی هات فامیل هیچت الاسلام و المسلمین شیون دینی تشکیلاتی صدره تما هر مدرسون دا تما اخسا کالسی یا شش کامن بگو بچه davo bu ihtiyaç münastır. Buyur Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Başıma tuhaf soru kardam. Başıma barakat arzulamış kardam. Ben işte Fişri çok bayan kaldı görüş. Əpiterikizə vəndəsən başlan. Türkiyə çalaya qonağınısin, bu da onun amaliy pasdadır. Bugünkü gün əsl həqiqətdə bizim yeni il, yeni ilimizdir, yeni ilimizin başlanğıcıdır. Bilirsiniz ki, Xristian dünyasında hələ Roma imperiyasında İsa Əleyhissalamın qatərinə təqvimin başlanğıcını, onun ad günü gününü təqvimin başlanğıcı qərar veriblər. Yəni 2-11 il qəvaq, İsa aleyhissalam anadan olduğu üçün o gün təqvimin başlanacağı sayılır. Amma İslam aləmində də iki təqvimdən istifadə olunur. Biri ay təqvimidir, biri də günəş təqvimidir. Deməli, İmam Ali aleyhissalamın təklifi ilə 622-ci ildə bizim əziz peyğəmbərimiz Məkkədən Mədinəyə hicrət etdiyi üçün və həmin dövr İslam dininin Təşərrühatin başlanacağı olduğu üçün Ali Əli əs-səlamın təşkilatı ilə İslam təqviminin başlanacağı sayıladı. Yəni 622-ci il. Ərəb dünyasında qəməri, ay təqvimindən istifadə olunur. O təqvimdə günlərin sayı 355 gün olduğu üçün, yəni 10 gün az olduğu üçün, görürsünüz ki, ildə orucluq 10 gün tez olur, yəni Muharrem ayı tez olur. o takvimden indi 1432. ildi. Ama ikinci bir takvim de var ki Güneş takvimi de yani İran'da bu takvimden istifade olunur ve Azerbaycan Rusya takvimine dahil olmazdan kaba bütün Azerbaycan arasında da həmin takvimden istifade olunur. Yani həmin takvimin başlangıcı da 622. ildir ama Bunun fərqi ay təqvimindən. Budur ki, bu günlərin sayı hələ 365 gün 6 saatdır. Yəni həmin təqvimdən bu gün 3390-cı ilin başlanğıc günü, yəni 1 Fərvərdindir. Yəni bugünkü gün bizim yeni ilimizin birinci günüdür. İnşallah sizin hamınız üçün uğurlu olsun, xeyir-bərəkətli olsun. Amma qaldı ki, məndə qabaq çıxış elyanlar da qeyd etdilər. Bu bayram Novruz bayramı, Yeni İl bayramı əsliyyətdə Zərdüştlü dinindən bizə yadigar qalır. Zərdüşt Allah Taala'nın göndərdiyi 124 peyğəmbərdən biri olar. Qur'an-Kərimdə bir ayədə, bir ayədə biz başa düşürük ki, bütün müsəlmanlar da bunu qeyd edirlər ki, Zərdüştlü dini təkcə Allahlıq dini olub və Allahın Həmin din nümayəndələrinə göndərdiyi kitabın adı da Avessa kitabıdır. Yəni biz bununla da fərq eləməliyik ki, İslam dinindən qabaq da bizim babalarımız tək Allahlı dinində olublar. Bu da bizim üçün böyük bir ixtiyardır. Başqa bir məsələni də qeyd edeyim. Deməli, zərdüştlü dini haqqında Avropada üç tanışlıq anketi Qeyranın təhqiqatı ilə başlayıb Ankete Duperon Fransa'dan gelir Hindistan'a bilirsiniz ki İslam dini İran'a gelenden sonra bir grup Zerdüştü dininin numayandaları gelirler Hindistan'a. Onlara derler Farslar. O Farslar indi de hemen dinin taşıyıcılarıdır. Anketil Duperun gelir onların içinde yaşayır. Onların dilini, dinini öğrenir. Kaydır Fransa'ya ve Fransa'da Avisa kitabını Fransız dilində çap edir. Və o vaxtda, yəni 1771-ci ildə ki bu kitab çap olunub, Avropa da iş danışlı, yəni həmin vaxtdan başlayıb və onlar elə fikirləşirlər ki, bu yəqin ki dualizmdir, iki yəni allahlıq. Allah. Onlar şeytanı, əhrimanı, şərləlləyi kimi qələmə verirlər. Amma Quran kitabında olan ayə, yəni zərdüştili dinini, yəni məcusi kimi Kur'an'da kayıt olunur. Çünkü e, Fars dilinde Zerdüşt'ün malları mağ adlanırdı. Bize denir mağ. Yani muhan sözü de o mağın tahrif olunmuş formasıdır. Arap dilinde ki harfi olmadığı için onu meclis kimi adlandırırlar. Yani Kur'an'da bunun kayıt olunması gösterir ki bu doğrudan da Taşallâh'lı dini olup ve da alimler yani dünyavi ilim sahibi olan alimler de sivit ederler ki doğrudan da bu taşallahlık dini olup, bu bizim için fahirdir, bizim babalarımız bu dinde olup, ama sonradan onlar İslam dinini kabul edilirler. Bir şey de edeyim ki, Avista kitabının tahkikatçısı Darmistete 50 il bu Avista dinini ve dilini tahkik edildiğinden sonra o kaydedeyim ki, hemen Avista dili, qadim məttili ilə eynidir. Və müasir dillər ar arasında, yəni bu az qafəsə aləmidir. Gəldik ki, müasir İran dilli xalqların dilləri arasında yeganə dil Talış dilidir ki, həmin avesya dilinin fonetikasını indi də qoruyur, saxlayır. Ona görə bəzi tələşlər ki, adadan öz xalışlığını danırlar, çünki öz keçmişlərini bilmirlər. Əgər Biz dünyadaki ilk sivilizasyon olan həmin Avista mədəniyyətini Zərdüştiliq mədəniyyətində bizim ulu babalarımızın da rol oynadığını dəyişəsək, biz tərixdə heç vaxt təkaşlanımızı inkar etməz. Əksinə biz fəxr edə, edə bilərik ki, belə bir mədəniyyətin, yəni qədim sivilizasiyasının sivilizasiyasının daşıyıcıları məhz Talış xalqının nümayəndələri, nümayəndələridir. Mən bir daha Buyur, elinizə təbrik deyirəm. İnşallah xeyir bərəkətli olsun. Uğurlu olsun bütün məslammanlara, o cümlədən Talış халqının nöməndələri üçün. Sağ olun. çox sağ olun. Deyindən də gəlsək, getdik, elə çox gözəldir ki, burada içki məclisidir.